Azərbaycan Respublikasının vətəndaşına sosial müavinətlərin təyin edilməsi və ödənilməsi qaydaları sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanununda öz əksini tapıb. Lakin bu müavinətlər bəzi hallarda dayandırılar da bilər. Bəs bu hallar hansılardır? Qanunun 11-ci maddəsinə əsasən müavinətlərin ödənişinin dayandırılması aşağıdakı hallarda baş verə bilər. Müavinətlərin ödənişi ilə bağlı müəyyən edilmiş müddətlər başa çatdıqda, müavinət alan şəxs vəfat etdikdə və yaxud aşağıdakı hallardan biri baş verdikdə dayandırılır. Dövlət qulluqçularına ömürlük müavinət, dövlət qulluqçusu yenidən dövlət qulluğuna qəbul edildikdə, yaşa görə müavinət, şəxs əmək fəaliyyətinə başladığıda, əlliyə görə müavinət, şəxs əmək pensiyası hüququ qazandığıda, sağlamlıq imkanları məhdud 18 yaşına də uşaqlara müavinət, şəxs əmək pensiyası hüququ qazandığıda, müvafiq icra hakiməti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya yaşlılara kommunal nəqliyyat və digər xidmətlərə görə müavinət, onu almaq hüququ olan şəxs əmək pensiyası hüququ qazandığıda 3 yaşınaadək uşağa qulluğa görə müavinət müvafiq icraetmə orqanı tərəfindən müəyyədilən şəxs birmənalı ödənişli sosial məhziyyətdən qayıtdıqda, valideynlərini itirmiş və valideynin himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət müvafiq icraetmə orqanı tərəfindən qəyyumluq ləğv edildikdə, müavinət alan şəxs vəfat etdikdə və vəfat etmiş Azər Azərbaycan Respublikasının keçmiş prezidentinin öhdəsində olan uşağı 18 yaşına çatdıqda müavinətlərin ödənişi qanunvericiliyə uyğun olaraq həmin halın yarandığı gündən İgət hallarda isə növbətə ayın bitimindən dayandırılır. Müavinətlərin ödənişinin dayandırılmasına səbəb olan hallar baş verdikdə müavinət alan şəxsin məlumat vermək vəzifəsi var. Müavinətlərin ödənişlərinin dayandırılmasına səbəb olan hallar baş verdikdə müavinət alan şəxs və ya onun ailə üzvləri bu barədə müavinət təyin edən orqana 5 gün müddətində məlumat verməyə borcludur. Müavinətlərin ödənişinin dayandırılmasına səbəb olan hallar barədə məlumatların verilməməsi nəticəsində Artıq müavinət ödənildiyi hallarda müavinət alan şəxs artıq ödənilmiş müavinəti müvafiq icra xidməti orqanlarına qaytarmalıdır. Artıq ödənilmiş məbləğin qaytarılmasından imtina edərlərsə, bu barədə mübahisəyə məhkəmə qaydasında baxılır.